Axşamınız xeyir. Yanvar ayının 1-nə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə -2-5 dərəcə, gündüz -1-3 dərəcə olacaq. Şərqi Zəngəzurda havanın yağımsız olacağı ehtimalı olunur. Temperatur gecə -1-5 dərəcə, gündüz 2 dərəcə, şaxtadan 4 dərəcədə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən, Qədəbəydə havanın yağmursuz keçəcəyi gözlənilir. Hərarət gecə -1-5 dərəcə, gündüz 2 dərəcə, şaxtadan 4 dərəcədə isti təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzulidə havanın yağımsız olacağı gözlənilir. Sinoptiklər gecə 2 dərəcə şaxtadan 3 dərəcədə isti, gündüz müsbət 6-9 dərəcə olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında havanın yağımsız olacağı gözlənilir. Gecə 0-2 dərəcə isti, gündüz müsbət 2-6 dərəcə. Dağlarda gecə -3-8 dərəcə, gündüz 3 dərəcə şaxtadan 3 dərəcədə isti olacaq. Mərkəz aranda yağınsız hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 1 dərəcə şaxtadan 2 dərəcədə isti, gündüz müsbət 5-9 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağmursuz keçəcəyi gözlənilir. Hərarət gecə 1-3 dərəcə isti, gündüz müsbət 6-11 dərəcə. Dağlarda gecə 1 dərəcə şaxtadan 1 dərəcədə isti, gündüz 3-5 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyi əsəcək. Havanın temperaturu gecə 1-4 dərəcə isti, gündüz 7-11 dərəcə olacaq. Gəncə şəhərində yağmursuz hava şəraiti hökm sürəcək. Gecə 1 dərəcə şaxtadan 1 dərəcədək isti, gündüz 8 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Sizə qapınızı sevgi ilə döyəcəyiniz sürprizlərlə dolu il arzulayıram. Salamat qalın.